Bu cümlə çoxlarının içində gizli qalan bir hekayəni danışır. Uşaqkən dərdimizi heç kəsə deyə bilmədik. Ağladıqda keçər dedilər, qorxduqda isə ayıbdır dedilər. Danışdıqda isə şişirtmə deyib bastırdılar. Valideynə anlatmadığımız hər his içimizdə yığılıb qaldı. Biz susduqca bədənimiz danışmağa başladı. Narahatlıq ilə, səssizlik ilə, bastırılmış duyğular ilə. Əslində böyümədik. İçimizdəki uşağı susturaraq, bastıraraq yaşamağı öyrəndik. Əgər bu sözlər sənə toxundusa, bil, problem hiss etmək deyil. Hisslərini tək başına yaşamağa məcbur qalmağındır. Dərdini danışa bilməyən uşaq böyüyəndə özünü də dinləyə bilmir. Nə deyirsən? Bəlkə bugün o uşağın səssizliyini dinləmək vaxtıdır.